Rusiyada Belaya Ptitsa və Petruha markalı toyuq məhsullarında təhlükəli Listeria ST6 bakteriya aşkarlanıb. Dövlət Baytarlıq Nəzarəti Xidmətindən bildirilib ki, Azərbaycan, Türkiyə, Ukrayna, Gürcüstanla yanaşı Rusiyadan da toyuq və toyuq məhsullarını idxal edir. Lakin Rusiyadan idxal edilən məhsulların arasında Belaya Ptitsa və Petruha markalı toyuq məhsulları yoxdur. Qeyd edək ki, Listeriyaya yoluxma insanda bəzi xəstəliklərin yaranmasına, hətta ölümə də səbəb olur.